Azərbaycan Televiziyasının musiqi redaksiyası təqdim edir. Oxuyur Vətən. Üzərinə ayaq basdığım yer. Varlığımda cənnətim, yoxluğumda kəfənim. Altında minlərlə can yatan şəhid qoxulum. Vətən torpağım. Günəşli şərqlə soyuq qərbin qovuşan yeri. Sinəsinə sonuncu işğal dağı çəkilən Zəngilan. Qoca çinarların boy versin. Vətən səndə oxumağa gəldi. 20 oktyabr 18:20-də Azərbaycan televiziyasında Oxuyur Vətən Zəngilanda.